Bəli, əziz tamşaçılarımız, xalq şairi, xalqın şairi Zəhlixan Yaqub deyir ki, bu dünya budursa gördük, tanıdıq. Hər cür meyvəsini dərdik, tanıdıq. Köçülü dağlara sürdük, tanıdıq. Gəl gedək, gəl gedək, gəl gedək lələ. Təşəkkür edirik Zəlimxan müəllim, rəyinizə sağlıq deyək, minnətdarıq. Əslində Zəlimxan müəllim, bütün bu söhbətlər, bugün sizinlə bax, bizim gözəl mənzilinizdə görüşməyimizin bir səbəbi var. Əslində bu gəliş bizi bir gedişə, yəni bir görüşə aparmaq istəyir. O görüş ki, sazımız, sözümüz, söhbətimiz, poeziyamız öz ruhani mənasını tapacaq. Bu ifanın da davamı hal-hazırda indi gedəcəyimiz studiyada, İnşallah. O ovqatda, o məclisdə gedəcək, olacaq. Elə isə buyuraq, eləm Zəlimxan müəllim, gedək. Sizi hal-hazırda bizim avukatda bugün görmək çox xoşdur. Necəsiniz? Halınız, əhvalınız, bugünkü avukatınız? Ən əsası şair ruhunuzun vəziyyəti bugünkü avukatda necədir? Bir günün ki, səhəri Mələk xanımın səsinlə, Zəlimxanın şeirinlə, səyyarənin söhbətinlə açılar. Avukat necə olar? Ancaq əla. Bəndə əhli istənilən halda, məsələn söhbətimizin əvvəlin bundan başlayaq, istənilən halda süfrəsinə halallıq istəyir. Təbii ki, halallıq mütləqdir. Amma biz inanırıq ki, bugünkü məclisdə, ərsəyə gətirdiyimiz bu ortamda edilən söhbətlər, çalınan musiqilər hamısı bizi halallığa dəvət eləyəcək, halallığa xidmət eləyəcək. Amma ilk növbədə sizin üçün halallıq nədən, hardan başlanır? Mənim üçün halallıq hardan başlayır? Yaradanım yaxşı bilir, yolum kimlərin yoludur. Dünənin söhbəti deyil, lap qədimlərin yoludur. Gözəl bir musiqinin müşahidəti ilə təbii ki, işləyəcək. Qulaq haqdan gələn səstə, könül gündə min həvəstə, mənim yolum pərdə üstə yanan simlərin yoludur. Ruhum yollara bələddir, yol çaşanlar xəcalətdir. Nuh, İbrahim, Məhəmməddir. Yol adəmlərin yoludur. Yol halallığın yoludur. Qədimliyin yoludur. Duruluğun, saflığın yoludur. Ona görə mənim üçün halallıq insanın kamilliyidir. Müdrikliyidir. Kamil olan, müdrik olan, Adəmlə Xatəmin, əvvəllə axırın, beşiklə məzarın arasını dərk eləyən adamlar Həmişə halal olar. Nəfəsi də, yerişi də, duruşu da, danışığı da halal olar. Çünki dünyanın axar-baxarını bilir ki, bu heç kəsə qalası deyil. Bu dünya əbədidirsə, müvəqqətdirsə, sən qonaqsan. Qonaq da halal olar, qonaq da mehriban olar, şirin rəftar eləyər bu dünya ilə. Ona görə halallıq insanı xoşbəxt eləyən ən müqəddəs duyğudur. Arzu eləyirəm ki, Allah halallığı hər birimizə həmişə qismət eləsin. Təşəkkür edir bu doğum fikirlərə görə. Mələk xanım, rahatsız yəqin şairin fikirləri ilə elə. Kitabını hər dəfə götürüb oxuyanda, bir əli torpaqda, bir əli haqda. Bu sözü deyən bir şair, sözsüz ki, o nə deyirsə, hər bir sözü onun qiymətlidir, əvəzsizdir bizim üçün. Əvəzsizdir, bilirsiniz, söz tapmıram mən. Mən ancaq onunla sakitləşirəm ki, Zəlimxan müəllimin qəzəllərini, onun sözlərini o musiqiyə bəstələyən bəstəkarların o mahnılarını ifa etməklə mən yəni öz məhəbbətimi, öz sevgimi, öz istəyimi bəyan eləyə bilirəm. Amma sözlə deyə bilmərəm heç vaxtı. Bugün sizdən bolucu oxuyacaq Zəlimxan müəllim Mələk xanım. Çox maraqlı sürprizləri də var sizə bu arada deyim. Bəli, əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, şair deyir ki, həyat dövr eləyir, hər axşam səhər, bir günü bal olur, bir günü zəhər, birində sevinç var, birində qəhər, nə yazıq ki, hər günün dadı, tamı eyni olmur. Həyatın sarayı damı bir olmadığı kimi, eləmi şair? Saray adı çəkdin, dam adı çəkdin, söz-sözü çəkər, valla hamısı təbii özü gəlir. İçərisi geniş olan,
ruhu dünyanı qucaqlayan, daxili dünyası işıqlı olan adam üçün saray da, dam da, köma da, daxma da hamısı insanın ürəyindədir. Bu məqamda istər istəməz Əlimxan Yaqub bir şeiri deməlidir. Nə deməlidir? Buyursun şair. Ey şairi saraylara qısqanan, saraydayam, daxmadayam, damdayam, işığımla, yağışımla, odumla, toxumdayam, torpaqdayam, tundayam. Bahar vaxtı ana çölün havası, hər qadanı canımızdan qovası, bir saraydı hər qarışqa yuvası. Əkindəyəm, səpindəyəm, şumdayam. Şair olan neylər evi, eşiyi, başı üstə tanrı çəkər keşiyi. Mən özüməm məcnunların beşiyi. Səhradayam, zərrədəyəm, qumdayam. Həm sevincəm, həm yasam, həm qəhər, həm komayam, həm kəndəm, həm şəhər. Güneş özü məndən doğar hər səhər. Qəndildəyəm, çıraqdayam, şamdayam. Sazdı, sözdü yoğurduğum, yaptığım. Heç olmadı hak yolundan saptığım. Gəl, gəl dedi ulu şeyhim, tapdığım. Yunus kimi bütövdəyəm, tamdayam. Nəsimi tək, ötkən mənəm, mərt mənəm. Füzulinin özü boyda dərt mənəm, oba mənəm. Oymaq mənəm, yurt mənəm, Bayatdayam, Bağdatdayam, Şamdayam. Sellər kimi ax, məndə gör dünyanı. Şimşək kimi çax, məndə gör dünyanı. Zalim oğlu, gözün varsa, bax, məndə gör dünyanı. Cəmşiddəyəm, cahandayam, camdayam. Təşəkkür edirik, Zalbıxan müəllim. Siz çox israrla, mən şairəm dediniz. Mən şairəm deyən kəsin niyə ürəyə közdən gərək? Köz olmasa şair olmaz. O başdan ayağa yanmalıdır həmişə. Yanmasa heç kəsi yandıra bilməz. Sevməsə heç kəsi sevindirə bilməz və sevdirə bilməz. Hətta elə... Şairliyin birinci şərti yanmaqdır. Yanmasan, günəş yanır, ocaq yanır, köz yanır. Sevənlər, sevilənlər yanır, qızıl güllər alışıb yanır. Onun hamısı eşqin əlamətidir, sevginin əlamətidir. Sən yanmayandan sonra heç kəsə gərək deyilsin. Yəni, sizin təbirincə desək, yanında da elə yanasan ki, atəşinə kül bərək Allah desin, eləmi? Bəli, bəli. Şair qardaş, elə yaz ki, söhbətinə, sözünə, sənətkarın sazındakı tel bərək Allah desin. Xalq ucaldar sənətkarı, xalq üçün yanmaq gərək. Elə yan ki, atəşinə kül bərək Allah desin. Mən şairəm deyən kəsin, ürək közdən gərək. Ağır olsun, inciməsin, hər quru sözdən gərək. Qiymətini el içində salmasın gözdən gərək, yeriyəndə arxasınca el bərək Allah desin. Ay Zəlimxan, dəryə olsan, de damladan azam mən. Gəl özündən dəm vurma ki, yayam, qışam, yazam mən. Tel olmamış, söyləmə ki, bir sədəfli sazam mən. Bu gedişə dodaq gülsün, dil bərək Allah desin. Təşəkkür edirik, Zəlimxan müəllim. Bir sözlə, əziz tamaşaçılarımız şair deyir ki, ürək dillə birləşəndə xarabalıq cənnət olur. Biraz mənim havalı vaxtımdır. Niyə? Çünki mən gələn kimi Mələk xanımın səsini eşitdim. Mələk də yerdə olmur, axı göydə olur. Bu mənim ruhumu qaldırdı göylərə. Ona görə mənim sevimli qardaşım istəyirəm, lap astadan tarda bir gəzinsin, burada bir ruhla bağlı bir söz oxuyum. Sonra bizim müğənnilərimiz, özəl aşıqlarımız nə istəyir özü bilər. Buyurun, buyurun. Yağışla bulut kimidir ruhda canım, canda ruhum. Can heç nədir, bədən heçdir, çırpınmasa qanda ruhum. Görüş yeri üfüqlərdir, bəzədiyi şəfəqlərdir, bir nəğmədir, bir əsərdir, hər çırpınan anda ruhum. Çiçəklərin ətrindədir, sevənlərin xətrindədir,
Şiirimin her sətrindədir xalis bal dışanda ruhum. Qarın rəngindəki ağdan, torpaqdakı yaşıl tağdan rəng alıb nişan götürüb, qalıb bu nişanda ruhum. Turi sinada Musadır, çarmıqda Həzrət İsadır, hər adağda Məhəmməddir, dolaşır Quranda ruhum. Məcnun kimi səhradadır, Tahir kimi dəryadadır, min illərdir qana çalır, nağılda dastanda ruhum. Məndə sığar ki cahan, bu bir tanrı nidasıdır, bir əbədi hökümrandır, hər iki cahanda ruhum. Ləhni Davud avazıdır, Vaqif Ələsgər sazıdır, ölümə meydan oxuyar, yaşar Zəlmxanda ruhum. Yaşar bu meydanda ruhum, yaşar Azərbaycanda ruhum. Təşəkkür edirik Zəlmxan müəllim. Gəlin görək Mələk xanımın indi hal-hazırda hansı ifası bizim ürəyimizdə, qulağımızda yaşayacaq, səslənəcək. Sevilməkdir insanlığın qayəsi, hər daşında Quranın bir ayəsi. Sevilməkdir insanlığın qayəsi, ürəyinin kəsilməsi sayəsi. Allah səni pənahından saxlasın, ürəyinin kəsilməsi sayəsi. Allah səni pənahından saxlasın. Allah səni günahında saxlasın. Oluc tutub namazına durmuşam. Allah səni günahında saxlasın. Şahlıqda vəzirəm, eşq ilə dərviş olub gəzirəm. Mən nə şaham, nə şahlıqda vəzirəm, eşq ilə dərviş olub gəzirəm. Səndən ötürü məkkitlərdə nəzirəm. Allah səni pənahında saxlasın. Səndən ötürü məkkitlərdə nəzirəm. Gülüstan bitirməz, hər torpaqda bu neməti yetirməz. Belə gülü hər gülüstan bitirməz, hər torpaqda belə oğul yetirməz. Zəlim xansız dünya heç nə yetirməz, Allah səni pənahından saxlasın. Zəlim xansız dünya çox şey itirər, Allah səni pənahında saxlasın. Ömrü boyu dua çılamay gözəl, Allah səni pənahında saxlasın. Oruç tutub namazına durur.
Allah seni pənahında saxlasın. Allah seni pənahında saxlasın. Allah seni pənahında saxlasın. Təşəkkür edirik. Çox sağ olun Mələk xanım. Musiqiçilərimizə minnətdarlıq edirik. Mələk xanım, siz özünüz də bilmədən bu ifanı edərkən mənim xatirimə bir xatirəni saldınız. İndi elə bilirəm ki, elə sizin də hazır tamaşaçılarımızın da marağına səbəb olacaq. Bəli, əziz Ovqat sevərlər, bir məqamı sizin nəzərinizə çatdırmaq istəyirəm. Şair deyir ki, valla bilsəm ki, Allah möcüzə yaratsa ki, o dünyada da yazmaq olar. Yəni qəbirdə, düzdür, ölüm bizdən uzaq olsun Zəlim xan müəllim. Vallahi qəbirdə də yazarım. Əlbəttə ki, onu bir formada saxlayan həmişə iki cəhətidir. Biri oxucuların, millətin, xalqın sevgisidir. Biri də daima onun mütaliəsidir. Amma əziz dinləyicilərimiz, əziz tamaşaçılarımız, şairin bir gözəli sevməsi də əsasdır. Mən bir məqama toxunum. Zəlim xan müəllim kənddən Bakıya gələndə onun gözləri, onun baxışları bir qubalı qızına sataşdı. Amma daha sonra nələr baş verdi, onu belə deyə bilmərik. Zəlim xan müəllim, daha sonra nələr oldu? Əlbəttə. İnsan, Allah yaradı insanı sevmək, sevilmək üçün. Sevdinsə, sevildinsə, can dedin, can eşitdinsə, səni sevəni yaşatdınsə, səni sevənləri sevindirdinsə, dünya sənindir. Mən dünyaya gələndə bir qızı sevmədim, bütün qızları sevdim. Bir gözəli sevmədim, bütün gözəlləri sevdim. Bir eli sevmədim, bütün elləri, obaları sevdim, dünyanı sevdim. Və mən bu fikirdəyəm ki, ümumiyyətlə, rəssamlarla şairlər zaman-zaman qan qardaşıdır. Rəssam dünyaya gəlir, fırça ilə dünyanın şəkilini çəkmək istəyir. Allahın yaratdığı dünyaya rəng ilə özünün əlavəsini eləmək istəyir. Sevgisini ifadə eləmək üçün. Bir gözəli sevir, onu ifadə eləmək üçün bir dünyanın üstündə oynayır. Şair dünyaya gəlir, qələminlə dünyanın şəkilini, sözlə dünyanın şəkilini çəkmək istəyir. Mələk xanım bəyək şəkil çəkirdi, orada rəssamlıq edirdi. Səslə dünyanın şəkilini çəkirdi. Mənim qardaşım musiqiçilər tarla, muğamla, təsriflə, səsin alliterasiyalarından, endərmələrlə, döndərmələrlə dünyanın şəkilini çəkirdi. Və bir qızı sevən Zəlim xan və bütün qızları sevən Zəlim xan. Qələminlə, sözünlə dünyanın şəkilini çəkirdi. Ona görə də Zəlim xan Yaqub deyir ki, halal sevgilərin ömrü ancaq uzun olur. Halal sevgilərin uzundur ömrü, çox gözəl. Şəkil çəkmək istəyirəm. Gəl, şəkilini çəkim dünya. Gözəl. Rəssam olmaq istəyirəm. Gəl, şəkilini çəkim dünya. Ruhum oynasın rənginlə. Əlim oynasın rənginlə, çirkininlə, qəşənginlə, gəl şəkilini çəkim dünya. Sularında axan mənəm, pəncərəsən baxan mənəm, rəngi rəngə yaxan mənəm, gəl şəkilini çəkim dünya. Gözündəki nəmi çəkim, qəlbindəki qəmi çəkim, tufan çəkim. Gəmi çəkim, gəl şəkilini çəkim dünya. Can əriyib, taxta qalıb, aya papağa bax, mıxta qalıb, yönə bax, tabbaxta qalıb, gəl şəkilini çəkim dünya. Şeşi alıb, şeş verənsən, beş verib, 15 alansan, quzğun kimi leş alansan, gəl şəkilini çəkim dünya. Yarı insan, yarı heyvan, iblis, mələk, huri, qılman, gəh kafirsən, gəh müsəlman. Gəl şəkilini çəkim, dünya, dəhnən ilə, arxın ilə, tez-tez dönən çarxın ilə, sevgin ilə, qorxın ilə, gəl şəkilini çəkim, dünya. Bircə bəndə sevirmisən, məni şəkilə çevirmisən, çox saraylar devirmisən, gəl. Şəkilini çəkim dünya, yumşaq, yoxsa sərt göstərim, namərt, yoxsa mərt göstərim, gəl sana özün boyda dərt göstərim, gəl şəkilini çəkim dünya, səninlə əkə bilmədim, bir könül tikə bilmədim, aya dərdini çəkə bilmədim, gəl şəkilini çəkim dünya, dünyaya şəkil çəkməyə gələn bütün sənət adamlarına,
ruh adamlarına, eşk adamlarına salamlar olsun. Ve eşk olsun deyirik sizin adınıza. Zeynəlxan müəllim, gözəl israr idi az önce söylediğiniz şiir. Arzu kama yetti yoksa? Çok təəssüf ki, yox. Zeynəlxan müəllim, madam ki sevgilərdən danışırıq, niyə siz şəxsi sevginizin ömrünü 4 aydan uzun çəksə deyirsiniz özümü? Yox, vurğun olmaq var da. Birdən-birə sevgi səni ildırım kimi vurur, ağlın başından gedir. Kuş başdan gedir. Məsələ, bir rəvayət var, deyir, Məcun ölür. Allah Teala hinkir-minkiri göndərir ki, get bu Məcunundan oruç namaz xəbər al, görək nəyi qılıf, nəyi tutur. Məcunun hinkir-minkir gəlir, ayıltıma duasını oxuyur, Məcununu qaldırır qəbirdən, deyir, məni kişi göndərir, yaradana hesabat verməliyəm. Allaha cavab deyir, həm de görüm, oruçdan, namazdan nə qılıf, nə tutursan, Məcunun başlayır gülməyə. Deyir, niyə gülürsən? Deyir, get, səni mənim yanıma göndərən Allah Taala deyinən ki, mənim başımda Leylinin eşqindən başqa iğnə ulduzu böhlükdə boş bir yer qoysam, gəlin məndən orucu namaz xəbər alırsın. Sevənin orucu da, namazı da, qibləcisi də, kəbəsi də, qaradaşı da, dünyası, yeri, göyü, kainatı da, hamısı eşqdir, sevgi də ondan başqa başında. Bak o Allah'a şükür gözünü çəkmədi, yoxsa elə mən də çöllərə düşərdim. Ama səhv eləmirəmsə o dalğa 50 yaşında gəlmişdi Zeynəlxan müəllim. Yox, gəl çox dərinlərə et, yaxşı belə orada saxlayalım. O ilk sevgi gəldi, 3 ay gəldi, keçdi. Gözəl. Zeynəlxan müəllim, madam ki Allah Taala'dan misal gətirdiniz, hər əzabın axırında Allahın mükafatı gəlir sizin üçün. Bəli. Şübhəsiz ki, bu çox ciddi söhbətdir. Və çox ibrətamiz söhbətdir, hamı üçün. Əgər bəşəriyyət tarixinə fikir versəniz, indi bir rəqəmdir deyirlər, 124 min dünyaya peyğəmbər gəlir. Amma elə peyğəmbər olmuyor ki, Allah onu əzabla sınağa çəkməz. Sınağa çəkib, imtihana çəkib, zülmü, zilləti, məşəqqəti, qırğını, savaşı, müharibəsi. Ay, görür ki, bu boyda həngamənin qavağında bunun qaşı çatılmadı, üzü bozarmadı, ürəyinə asilik gəlmədi, könlə şeytan girmədi. Onda deyir, get. Səni bəşəriyyətə peyğəmbər göndərdim. Gözümüzün qabağında insanlıq etalonu olan bizim böyük memarımız, bəşəriyyətin memarı Məhəmməd peyğəmbər. Nə müsibətlər gəldi başına? La ilaha illallah Məhəmmədən Rəsulullah. Bir kəlmə ilə dünyanın arxasından apardı, bugün bəşəriyyət onun arxasınca gedir. Dərinə fikir versən, təsəvvür eləyin ki, Yusuf peyğəmbəri quyuya saldılar. Davud peyğəmbərin bədəninə qurt yeritdilər. İsa peyğəmbəri çarmıxa çəkdilər. Məhəmməd peyğəmbəri daşqalaq elədilər. Nə o daşqalaq qaldı, nə o çarmıq qaldı, nə o quyu qaldı, nə o qurt qaldı. O sınaqlardan qalı çıxıb Allahın ətəyindən yapışan adamlar bəşəriyyət tarixinin müəllimi oldular, peyğəmbərləri oldular. Bununla həmin peyğəmbərləri öz həyatınla insanlara demək istəyir ki, nə qədər çətinə düşsən, nə qədər dara düşsən, əlin haqdan üzmə, Allahla ol, həqiqətlə ol, Allahla rabitən qırılmasın. Bir balaca ürəyən, böyrəyən, ağrıyan kimi Allaha asi olma, şeytanı dalınca qaçma, özünü nizam saxla, səni yaradan yoxdan var eləyən xalik var, yaradan var. Sözün canı budur. Ona görə kim olursan ol, nə qədər Allah səni sınağa çəkirsə, bil ki o sınağın arxasında səni daha çox, daha böyük mükafat gözləyir. Xalq şairi Zeynəlxan Yaqub deyir ki, elə söz var ki, dillə demək çətindir. Dilə gəlsə ağızları yandırar, sözə gəlsə kağızları yandırar. O söz ki, 40 ildə şairin ürəyində dustaqdır. Amma biz bilmirik, onu niyə bu qədər gürov saxlayır? Ziddiyyət nədədir Zeynəlxan müəllim? Min illər boyu belə olub, belə də olmalıdır. Hökmən hər insanın içərisində bir gizli dünya var. Deyir, Allah sirri açmayıb. Sirli bir dünya var ki, o sənin ancaq özünə məxsusdur. İstədim pünhan edim, səndən nə pünhanə etəbib. Bir Allaha aça bilərsən sirrini, yəni o bilir. Ondan başqa heç kəsə, o sir-sir olaraq qalmalıdır. Açanda artıq sirri olmur. Çünki elə sirlər var ki, açılsa çox faciələr baş verə bilər. Ona görə məsləhətdir ki, sirlər hələ sirr olaraq qalsın. Bəlkə elə dünya sirlərlə dolu olduğuna görə maraqlıdır. Bəlkə örtülü qab olduğuna görə maraqlıdır. Hər şey açıq-saçıq olanda ləzzətdən, dindən, imandan çıxar. Ona görə böyük Səməd Vurğun deyirdi, gizli nöqtələrə əl aparmasan, həyatın içi örtülür bəzən. Həyatın elə üzləri var ki, onları örtmək daha məsləhətdir.
Tamamilə doğrudur, amma burada bir incə məqam da var, incə nüans da var Zəlmuxan müəllim. Onda yaşamaq insana cəza olmur, haradasa. Yox, o demək deyil ki, sən bütün sirləri çərində saxlayırsan. Yəni o sirlər ki, açıla bilməz, onları saxlamalısın. O hansı ki sənin həyatın müqəddərə məsələn, üzr istəyirəm, belə bir əhvalat var. Deməli, Allahla Peyğəmbər arasında kəlmələşmə olanda 3000 kəlmə söhbət oldu. Və Allahdan Peyğəmbərə nida gəldi ki, bizim aramızda olan söhbətlərin hamısını get öz ümmətinə danış, təbliğ elə. Amma sənlə mənim aramda aşıqlərlə bağlı olan söhbəti heç kəsə demə. O sənlə mənim aramda sir qalmalıdır. Peyğəmbər gəldi cəmaatın arasına, gördü Allah nəyi qadağan eləyibsə, bütün insanlar ondan danışır. Dəhşətə gəldi ki, ya Rəbbi, canım sana fəda olsun, bu nə sirdir? Bu nə aləmdir? Sən bana yasaq elədin, qadağan elədin, şeylərin hamısını millət danışır. Növbəti məqamda, Allahla kəlmələşmə məqamında dedi, ya Rəbbi, canım sana fəda olsun, sən bana belə tapşırmışdın. Mən qayıtdım cəmaatın içinə, gördüm, hamı sənlə mənim aramda gizli olan məsələni danışır. Dedi, ya Məhəmməd, mən onu sana qəsd tapşırmışdım. Bil və agah ol. Mənim ürəyimdən birbaşa aşıqların ürəyinə yol var. Mən dünyanı aşıqların eşqinə idarə edirəm. Və öz sirrimi aşıqlardan gizləyə bilmərəm. Nə olursa peyğəmbərlərə və aşıqlərə, haqq şairlərinə, haqq adamlarına nida indirirəm. Bu mənada doğrudan da elə sirr var ki, onu saxlamalısan, onu açsan Allah görkəzməsin, aləm qarışar. Amma elə şeylər var ki, o sirr deyil, onu hamıya da danışa bilərsin. Sözün məğzində mənəvi enerji ilə bunda da elə bilirəm. Bəli, o səni həmişə güclü saxlayır içərdən, qüvvətli saxlayır. O içərdə sirr olmayandan sonra, hər şey asılıb-sasılıb töküləndən sonra onun nə mənası var? Yəni, bax, fikir verir, məcunluq, kərəmlik, şeyx sənanlıq, bunların hamısı yangıdır və yangının içində açıla-açıla gələn hamımızın bildiyimiz, amma hamımızı heç birimizin bilmədiyimiz bir ilahi mənzərə var. Məsələ, böyük Cavidimiz, Hüseyin Cavid, şeyx sənanın məzarı başlayır, ey piri xoş dil, ayl bir xabi rahətdən, qiyamətdir qiyamət, qalx, oyan zövq al bu fürsətdən, ziyarətgahını gülbusələr təziyin edər hər an, sən əhli eşq üçün bir kəbə yaptırdın məhəbbətdən. Allah onu necə yaptırır, o sırrı bizə açmaz axı, onda heç bir şey olur, sırr olmaz. Onun gözəlliyi onun örtülü olmağındadır, o şey ki açıq oldu, baya bay bay dərə xavarda nə oldu, mənəsiz olur. Ona görə o şey ki gizlidir, o şey ki sirdir, o daha gözəldir və onu Allah bilir. Allah ilə bəndənin özü bilir, üçüncü adam bilməməlidir. Ana, bacı, arva, uşaq, heç kim bilməməlidir. Bildisə onda heç bir şey. Tamamilə doğrudur, Zəlmuxan müəllim, adam ki, biz sözdən, sözün qüdrətindən, sözə vurğunluğumuzdan danışırıq. Elə bilirəm, yeri gələr indi hal-hazırda bu sualı vermək. Niyə sizə elə gəlir ki, hər şairin qəlbində içində bir qəbir və bir də bir xarabalıq yatır? Bəlkə də müəyyən qədər ovqata bir balaca olmayacaq. Hər halda Aşıq Ələsgər dünyadan gedəndə, Haqqa qovşanda böyük şairlərdən biri demişdi ki, mənim üçün Arif-i Müəzzəm ey nuri didəm, mənim kimi ömrü bad olan varmı? Qohumdan, qardaşdan, dostdan, aşınadan, xəyalı dolanıb yad olan varmı? Mənim üçün nə ata var, nə ana, ikisi də gedib. Arif gərək mətləbimi tez qana, minək qəmatına çıxaq çahana, görək bu dünyada şad olan varmı? Mümkün deyil, nə qədər insanlar itirmişik. Hər adam özünün itirdiyi insanları bir-bir xırdalasa, hamımız burada yaylıq götürüb ağlayarıq. Yəni, bu təbiidir və bunu qəbul eləməlisən. Və mən üzr istəyirəm, mən atamın məzarını ziyarət eləyəndə, demək, baş daşı qoyulub, getdim, indi mən nə eləyim, daşı qucaqlamışam. Deyir, baş daşı adam deyil, dindirsəm də dil açmaz. Baş daşı atam deyil, qucaqlasam qol açmaz. Ona görə də Allah beşi yaradırsa, məzarı da yaradır ki, gəlmənlə gedimin həməşə hesafla, həməşə insanlarla insan dilində danış. Könüllər oxşa, xeyrxah ol, dilin gözəl kəlamlarla asılsın, içərində işıq olsun, könül sındırma, heç kəsin bostanına daş atma, ömür gödətmə, çünki qonaqsan, 5-6 günlük gün varsan, sabah yoxsan, yüzü yaşamağa amanımız yox, yüzdən o tərəfə gümanımız yox. Birlə yüzün arasında ömür oynayır, 5-10 il bu tərəfdən uşaqlıq, 5-10 il bu tərəfdən qocalıq, ortada bir 20-30 il urvatlı ömrün var, vay onu urvatlı yaşamayanın halına. Bütün Allahın özünü, Mövlam görəlim, nə eylər, nə eylərsə gözəl eylər. Belə gözəldir. Allah ona görə bu şeyləri yaradır ki, insan həməşə ondan ibrət dərs alsın, pisliyə eləməsin, yamanlıq eləməsin,
Könül qırmasın. İnsanı insan. Axı insan çox böyükdür. İnsan Allah'ın yerdəki şəklidir. Nəsimi demişkən, həq mənəm, həq məndədir, həq söylərəm. Bulmuşam həqqən, əl-həq söylərəm. İnsana baxanda adam Allah'ı görür. Çünki qaşı, gözü, qəddi-qaməti, dodağı, yanağı, buxağı, sinəsi, biləyi, barmağı, saçı, hörü Allah'ın şah əsəridir hamısı. İndi Füzulidən başlasaq çox uzun gedər. Mama manənd bir divana surət bağlamaz güya. Qələm sındırdı təsvirim çəkəndən sonra nəqqaşım. Allah məni o qədər gözəl yaratdı ki, mama baxdı dedi Allah'a yaratmışam da mən nə Allahlıq edirəm. Hirsdən deyib qələmini sındırdı. Yəni budur. Doğrudan da gözəldir. Zəmxan müəllim, elə sizin təbirincə desək, hərdən adam elə gəlir ki, hər şey deyilib, oxunub, yazılıb. Hətta bəzən hansı mövzunu işləmək istəyirsənsə, toxunmaq istəyirsənsə, adam elə gəlir ki, Allah onu özü lap çoxdan işləyib, özü çoxdan yazıb. Sadəcə olaraq sizin təbirincə desək, bizə yalnız və yalnız dərk etmək qalır. Yəni ölümlə olum arasında, iki nöqtə arasında məsafəni yaşamaq bizdən asılıdır. Bəli. Bəli. Gözəllər nazdan doğulub. Şəhlər yazdan doğulub. Zəlimxan sazdan doğulub. Sarıldığım sazdır mənim. Burada telli saz gözləyir. Ona görə elə bu arada havanı dəyişək Zəlimxan müəllim. Bu arada əziz tamaşaçılar, əziz ovqat sevərlər, nəzər və diqqətinizə çatdırım ki, bizim bir qonağımız da var. O qonağımız əməkdar mədəniyyətçisi Aşıq Ədalət Dəli Dağlıdır. Buyursun hal-hazırda bizim səhnəyə, bugünkü bizim məclisimizə. Əlbəttə ki, o da öz töhfəsi ilə gəlib. Buyurun, buyurun Ədalət müəllim. Çıxmasın bu söz. Bu sirri bir sən bil, bir də mən bilim. Kiminsə evini yıxmasın bu söz. Bu sirri bir sən bil, bir də mən bilim. Ölər mi dilindən sözündən öpən? Kimin baxışıydı gözündən öpən? Az kimin dodağıydı üzündən öpən? Bu sirri bir sən bil, bir də mən bilim. Deyil. Sensiz bir cansızam, canım can deyil. Allah'ın özü de sirr açan deyil. Bu sirri bir sen bil, bir de mən bilim. Dilim ne söyledi, elim ne dedi, İçim nə qaynatdı, çölüm nə dedi, həyat nə söylədi, ölüm nə dedi, bu sirri bir sən bil, bir də mən bilim. Yanar ulduzsan, mən doğan ayam. Sən axar çeşməsən, mən dəli çayam.
kimlərə sovqatam, kimlərə payam, bu sirri bir sən bil, bir də mən bilirim. Sən sadlıq istədin, sən şadlıq istədin, fərmanın oldu. Sən əlac istədin, dərmanın oldu. Az Zəlim xan neçə yol qurbanın oldu. Bu sirri bir sən bil, bir də mən bilim. Bu sirri bir sən bil, bir də mən bilim. Təşəkkür edirəm. Ədalətim, təşəkkür edirəm. Amma artıq bu sirr olmadı. Zəlmxan müəllim, Ədalət müəllim açdı bütün sirrləri. Görə şair necə çıxacaq. Təşəkkür edirəm. Çox sağ olun. Ədalət müəllim, doğrudan da Zəlmxan sazdan doğulub. Aşıq sözü bir titul kimi mən bildiyim qədərlə 11-12-ci əsrlərdən bəllidir. Eləmi Zəlmxan müəllim? Aşıq ərəb sözündən götürülüb aşıq olmaq deməkdir. Saz əslində ozandır. Ozandan gəlir. Ozandan gəlir. Daha geniş anlamda ozan deyiləndə bütün o dünyanı qucaqlayır. Ozan. Aydındır. Ümumiyyətlə, duyğular ən çox hansı məkanda olanda Zəlmxan Yaqub üçün inam üstə köklənir? Duyğular hansı məkanda olanda, şübhəsiz ki, ən çox qəmlənəndə və ən çox sevinəndə. Şəhriyaram, gərçi mən söz mülkünün sultanıyam, göz yaşımdan başqa yoxdur, dürr-i şəhvarım mənim. Ən çox qəmlənəndə şairin gözəl əsəri yazılır. Bir də ən çox sevinəndə, ən çox ilhama gələndə şairin gözəl əsərləri yazılır. Saz, sazlamaq sözünün kökündən götürüb nizamlamaq, qurmaq mənasını daşıyır. Eləcə bu arada mən bilmək istəyirəm ki, Zəlmxan müəllim indi sazı hara, necə, hansı şeir üstə kökləmək istəyir? Bax, bu anın, bu ovqatın. Bilirsiniz, əslində saz sözü. Bəli. Kefin sazdır mı, nizam sağım? Bütün tellər öz qaydasında olanda saza saz deyirlər. Bir dənə tel köydən düşür, artıq oldu na saz. Saz, kefin sazdır mı? Nizam sağımı, formada sağımı, ahəng üstündə sağımı, havan yaxşıdır mı? Məni yaşada bilərsəmi? Könlümü aça bilərsəmi? Saz bu da var, rüyanın nizam olmasıdır. Ayaq baş bütün eyni ahəng üstündə köhlənməkdir. Və mən demək bu son vaxtlar əməliyyat keçir. Çox şükürlər olsun ki, Zəlmxan müəllim. Çox şükürlər deyirəm. Minlərlə, milyonlarla oxucu adından, dinləyici adından deyirəm. Siz bugün çox yaxşısınız, siz bugün çox gümrasız. Amma bizi onu da etiraf eləməliyəm ki, əməliyyat başladık. Biraz qorxutmuşduz. Necə keçdi o məqamlar? Təşəkkür edirəm. O məqama heç toxunmayaq, dərinə də getməyək. Bir ağrı idi, bir zarafat idi, gəldi, getdi. Əsas odur ki, ruh çox güclü olduğuna görə, İstək, sevgi çox güclü olduğuna görə, sevgi, məhəbbət dəniz kimi dalğalandığına görə 100 dənə elə cismani əməliyyat məni ruhdan sala bilməz. Ruhum dipdiridir, ruhum nizamdır, sağlamdır. Çünki əhval ruhiyə gərək gözəl olsun. Sən toy bayramdır bu dünyanın əzabı, ağlı olan ona gətirər tabı deməlisən. Sən könül kef də çəkdim, əzab da çəkdim. Çəkdiyim kefi də əzabda çəkdim deyib, yenə gümrah olmalısın. Ruhdan düşməyə haqqın yoxdur. Və burada insanı durub saxlayan, sağlam və möhkəm saxlayan onun eşqidir. Yaradcılıq eşqi. Yaradan adama ölüm yaxın gələ bilmir. Nə eləyir eləsin, Nəsimi alnında qanlı bir qurur, baxır kainətdə özdan yerindən. 14-cü əsr yıxılır, durur, tutur o dahinin ətəklərindən. Yaradıcı adama ölüm yaxın gələ bilmir. Cismani şəkildə canını ala bilər, amma səsini ala bilməz, ruhunu ala bilməz. Dünya durdursan yaşayacaq. Mənim də yaşadan həmin bu havacatdır. Mənim sevimli qardaşım, sevimli xalq artistimiz, Zamiq müəllim bu qədər mənlə bağlı gözəl musiqilər bəstəlik, dillər əzbəri olub, hamısı elə çox adam elə bir xalq mahnısıdır. Bunlar yaşadır mənə. Aşıq qardaşım buradadır, Sevimli Mələk xanım buradadır. Bunlar hamısı Zəlimxanın sözünü oxuyur. Zəlimxanın havacatınla, ruhunla, ahənginlə oynayır. Mənim ruhdan düşməyə, zəifləməyə əziz haqqım mı var? Ola bilməz. Ona görə də bu məqamda qoy sözüm də Allah aşıq özü deyilsin. Nə dəyər, özü bilər. Buyurun, Ədalət müəllim.
zaman axdı aramsız. Bahar geldi, yaz keçdi. Töküldü gözlerimden kür geldi, araz keçdi. Yum deyir gözümü yum. Əcəl ömrə son hücum, batil oldu orucum, qıldığım namaz keçdi. Bol, göz yaşımın çayı bol, yaman günüm payı bol, yaxşı günüm az keçdi. Şumladılar, şum oldu. Sovurdular, qum oldu. Yumuşattılar, mum oldu. Of, ömür natar az keçdi. Haqdan xeyir yazıram, Allah deyir yazıram. Gördü, gördü şeir yazıram, gördü şeir yazıram. Ölüm məndən vaz keçdi, ölüm məndən vaz keçdi. Zəlimxan Yaqub. Ey qərim məmləkət, ey qürbət diyar, demə yollarımı azıb gəlmişəm. Alnıma nə yazıb Allahım bilər, mən öz dastanımı yazıb gəlmişəm. Köküm, şəhlərim, tağım ordadır. Mən burada xəstəyəm, sağım ordadır. Qayalı bulaqlı dağım ordadır. Damlayam, qayadan sızıb gəlmişəm. Özün bil, özgəyə bildirmə məni. Ağlada, ağlada güldürmə məni. Sən Allah qürbətdə öldürmə məni. Vətəndə qəbrimi qazıb gəlmişəm. Zəlimxan Yaqub, Almaniya torpağı. Əhsən. Təşəkkür edirik Ədalət müəllim. Çox sağ olun. Sazının sözünüz həmişə var olsun deyirik. Bəli, tamaşaçılarımız, əziz dinləyicilərimiz, yadda üçün deyək ki, bu günlərdə xalq şairi Zəlimxan Yaqub ömrünün 60-cı baharına qədəm qoyacaq. Və bu münasibətlə çox gözəl bir sıra tədbirlər keçirilib bugünə qədər və bundan sonra da keçiriləcək. İlk öncə onu deyim ki, Zəlimxan Yaqub ədəbi düşüncədə, bax bu iki dənə ciltli kitab işıq üzü görüb. Əziz oxucular, çox sevərəkdən bunu stolüstü kitabınıza çevirə bilərsiniz. Və Zəlimxan müəllimin keçdiyi həyat yolu, yaradıcılıq yolu, onun haqqında bir film çəkilib, Dədələr yolu adlanır. Çox gözəl təqdim etmə mərasimində keçirildi. Mən özüm də bu filmi çox gözəl şahanə bir ortamda izlədim və bir nəfəsə izlədim, buna deyə bilərəm. Və Şəkidə də çox gözəl bir tədbir keçirildi və ona görə də sizi təbrik edirik ki, Zəlimxan xanım, Şəkinin fəxri vətəndaşı adına da layiq görüldünüz. Ümumiyyətlə, sizə birinci növbədə sağlıq arzulayırıq, yaradıcılıq uğurlar arzulayırıq, amma daha təfərrüatı sizdən eşidək. Çox sağ olun, əvvəla. Möhtərəm prezidentimizə İlham Heydəroğlu Əliyev cənablarına ürəkdən təşəkkür edirəm bütün bu qayğılara, mənlə bağlı bu geniş imkanlara görə. Qaldı bu iki ciltli kitab ki var. Bu mənim 60 illik ömrümlə bağlı ulu öndərimizdən başlamış Azərbaycan ədəbiyyatının, Azərbaycan mədəniyyətinin, ictimai mühitinin böyük şəxsiyyətləri, görkəmli ziyalıları, heykəlləşmiş, abidələşmiş adamlarının fikirləri bu iki ciltdə toplanıb.
Ulu öldərimizdən başlayır, Osman Sərvəlli gəlir, Bəxtiyar Vahabzadə gəlir, Hüseyin Hüseynzadə gəlir, Həsən Həsənov gəlir, Yaşar Qarayev gəlir, Xudu Məmmədov gəlir, Pənah Xəlilov gəlir, bizim hörmətli alimimiz çoxları. Yəni gəlin qulaqları gəl, müxtəlif fikirlər səsləndirirlər sizin Zəlimxan Yaqub ədəbi düşüncədə, Zəlimxanla bağlı yazılanların toplusudur. İnşallah bu günlərdə oxuculara təqdim olunur. Bu kitabın işıq üzü görməsində əziyyət çəkən bütün nəşriyyat işçilərinə ürəkdən təşəkkürüm, minnətdarlığımı bildiririm. Biz də bu təşəkkürlərə qoşuluruq. Zəlimxan müəllim, elə bilirəm ki, hal-hazırda məqamıdır. Zəlimxan Yaqubdan şair Zəlimxan Yaquba gedək. Könür babımızı dilə gətirək. Gəlin sizin şeirlərinizi dinləyək. Mələk xanım da bu arada sizi cavablasın. Mən həyatım boyu poeziya, musiqinin özümü ona görə xoşbəxt saymışam ki, Allah özü bilir. Həqiqətdir bu. Qarşıda olan insanı kim olur olsun, mən həməşə özümdən böyük görmüşəm. İstər özümdən kiçik olsun, istər böyük. Həməşə qarşıdakı adam böyük görmüşəm. Ona görə yerinə düşürmək istəyirəm ki, elə bu şeiri xatırlayım. 5-6 kəlmə arzu, 5-6 kəlmə dua. Tanrım, qoy saf saxlasın, sən verən öyüt bizi. Sana üz çevirən gün üstümüzə nur çilə. Səndən üz döndərən gün daş elə, keyit bizi. İnsanı öz yanında hər varlıqdan baş elə. Qızını doğma bacı, oğlunu qardaş elə. İnsanlığı unutsaq, bağrımızı daş elə. Qışın qarına döndər. Buz kimi soyut bizi. Köksüzlər öz ömrünü bəxtəfər saya bilməz. Dağdan dayağı yoxsa, sellər çağlaya bilməz. Qanımızda yoxdursa, haqqa bağlaya bilməz. Nə peyğəmbər, nə imam, nə qərib seyit bizi. Şah sevgilər yanında, şah sevgilər yanında qaya kimi çapılaq. Harda yıxılan olsa, sağ yanında tapılaq. Xəmir kimi yoğurlaq, kündə olaq, yapılaq. Dəyirmanı işə sal, dən kimi üyüt bizi. Gözlərimiz göydədir, əllərimiz haqdadır. Tanrını duymayan kəs qara daşdır, taxtadır. Demə ki, mən Allaham, bəndə çox uzaqdadır. Nə göylərdən arala, nə yerdən soyut bizi. Dünyada yaxşı nə var, artsın, birə min olsun. Verdiyin hər nemətə min dəfə amin olsun. İlahi xırdalama, həməşə böyüt bizi. İlahi xırdalama, həməşə böyüt bizi. Millətimin hər bir övladına həməşə böyüklük arzuluyor. İlahi amin deyirik. Yanma, yüzüm böyle dayanma. Tebriz üstüm yanma.
Nə taxta arxalan, nə baxta aldan Nə taxta arxalan, nə baxta aldan Nə dövran, nə də bir çağ vəfalıymış Min bir daş hürəyli dostdan tanışdan Bir daş, bir daşlı qayalı dağ vəfalıymış Nə adan şöhrət həm, nə taca sökən Nə adan şöhrət həm, nə taca sökən Nə toxa bel bağla, nə aca sökən Özün bastırdığın ağaca söykən bağbandan min dəfə bağ vəfalıymış Zəlim xan dilində min dürlü dastaya Zəlim xan dilində min dürlü dastan Gah toydan söz açır Gah da ki yastan Bahal köynəydən əlvan libastan Kəfən etibarlı ağ vəfalıymış Axşam dansız olmasın Könül cansız olmasın Sazın sözün meydanı Belə sazın sözün meydanı Şair zəlim xansız olmasın Ay, aman, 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 ayda Anacan bağrımı qan eyləmişəm mən Gözlərini giriyan eyləmişəm mən Anacan bağrımı qan eyləmişəm mən Gözlərini giriyan eyləmişəm mən Bir ana gözlü yaran eşq yolunda Ay bir ana gözlü Anacan ağrınanın, anacan başına dönün Anacan
Təşəkkür edirik, çox sağ olun, minnətdarıq Mələk xanım, təşəkkür edirik Zamiq müəllim, bu gözəl möhtəşəm ansamblınızı öyrətdən minnətdarlıq edirik. İlk payımız sevinç isə, şair Zəlimxan Yaqub deyir, ilk payımız sevinç isə, son payımız kədərdir, hər şey gəlib gedəcək, qalan xatirələrdir. Vaxtın axırında necə gəlib getdik, özümüz də bilmədik, amma biz də təşəkkür edirik ki, bax, bugün... Bugünə yazılan bu xatirəni bizim yaddaşımızın səhifəsinə köçürdünüz. Buna görə çox sağ olun deyirik, minnətdarıq. Gən ayaqlarınız var olsun, ovqatınız həmişə gözəllikdə bəqərar olsun deyirik. Amma son olaraq həm şairimizdən, həm də musiqiçilərimizdən ovqat sevərlər üçün təbii ki, arzu və istəkdə olacaqsınız, Zəlimxan müəllim. Arzum ondan ibarət ki, siz bu veriliş ilk verilişdir. Bəli. Azərbaycan televiziyasında. Arzu eləyirəm ki, uzun ömürlü olsun. Millətimiz, dövlətimiz üçün, ruhumuz üçün, sənətimiz üçün xeyirli olsun, faydalı olsun. İnşallah. Böyük sənətkarlarımızın hamısı burada iştirak eləsin. Gözəl şairlərimizin, gənc istedadlı şairlərimiz var. Onları da dəvət edin, qoy onları da xalq tanısın. Ovqatın bir vəzifəsi də o olsun ki, gənc istedadlı şairlər var ki, onların tanınmaq imkanları məhduddur, azdır. Ona görə onları genişləndirmək, xalqa, millətə tanıtmaq, məşhurlaşdırmaq üçün sizin geniş imkanlarınız var. Çox gözəl istedadlı gənclik gəlir. Bir-bir onları çağırın o verilişə, onların səsini eşidin, qoy xalqımız, millətimiz onları tanısın, sevsin ki, şairlərimiz də bu xalqın milləti sevə bilsin. Təşəkkür edirik, Zəlimxan müəllim. Mələk xanım, sizə təşəkkür edirik, Zəlimxan müəllim. Çox sağ olun. Buyurun. Mən bu verilişə yenə də çox uğurlar arzulayıram. Uzun ömürlü olsun. Gözəl şairimiz, xalqımızın sevimlisi, hörmətli şairimiz Zəlimxan Yaqub. Yaşasın, yazsın, yaratsın, qələmi heç vaxt əlindən düşməsin və biz də sizin o yazdığınız, yaratdığınız o gözəl əsərləri öz musiqilərimizin arasında, bax, qəzəl kimi ifa eləyək, gözəl Zamiq müəllim və qeyri-bəstəkarlarımız həmin sizin o yaratdığınız, yazdığınız əsərlərə gözəl musiqilər bəstələnsin və Dünya durduqcan durasız, Zəlimxan müəllim. Sağ olun, mən də sizin hamınıza bir daha musiqi kollektivinə, mənim sevimli tarizən bəstəkar qardaşıma, Zamiq müəllimə, sevimli müğənnimizə, Mələk xanıma, səhnəmizin mələyinə və bizim çox istedadlı, sevimli aşığımız, aşıq ədalətə, Səyyarə xanıma, burada iştirak edib bizim zəhmətimiz çəkənlərin hamısına, televiziyanın rəhbərliyinə, yeni ildə yeni-yeni uğurlar, yeni xoşbəxtliklər arzulayaq. Bir daha təşəkkür edirik. Bəli, əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, bugünlük bu qədər. Bu gəlişin də bir gediş yola salır hal-hazırda bizi. Deyir, ananın qucağına balanın gəlməsi həyatdır. Gecəyə çıraq gəlir ətrafı, aləmi nura qərq etmək üçün. Ovqat Azərbaycan televiziyasından ovqatınıza, ruhunuza, könlünüzə gəlir ki, mənəviyyatımızı, sözümüzü, söhbətimizi, musiqimizi, poeziyamızı, ədəbiyyatımızı bir daha özümüzə tanıtdırsın. Bax, belə istənilən halda, istənilən məqamda həyatınızı, ömrünüzə, gününüzə belə möhtəşəm gəlişlər arzulayırıq. Bu ünvala da sizə sağ olun deyirik, özümüzə də inşallah salamat olmaq arzulayırıq.